Efsanevi keşfiyat komandiri İbad Hüseynov 1970-ci il oktyabrın 18-də Azərbaycanın Qarabağ bölgəsində anadan olub. Orta məktəbi bitirdikdən sonra Sovet ordusu sıralarına çağırılıb. Bu, o dövr idi ki, SSR-nin zəifləməsindən istifadə edən erməni separatçıları Azərbaycanın ayrılma hissəsi olan Dağlıq Qarabağı qoparmaq üçün tam səfərbər olmuşdular. Dağlıq Qarabağda ilk hərbi toqquşmalar başlayan zaman İbad Hüseynov Rusiyanın Amur vilayətində yerləşən Sovet ordusuna məxsus hərbi hissədə nümunəvi xidmətinə görə starşina rütbəsinə qalxmışdı. 20 yanvar 1990-cı il tarixində öz doğma torpaqlarının müdafiəsinə qalxan və mərkəzi hakimiyyətə etirazını bildirən silahsız xalqa qarşı Bakıya Sovet ordusunun yeridildiyini və çoxlu sayda həmyerlilərinin öldürüldüyünü öyrənir. Bu qanlı hadisəyə etiraz əlaməti olaraq İbad Hüseynov Azərbaycandan olan əskərləri ətrafına toplayaraq onların vətənə qaytarılması tələbi ilə müddətsiz aclıq aksiyasına başlayır. Komandanlıq itaətsizlik nümayiş etdirən İbad Hüseynov problemini onu vaxtından əvvəl ordu sıralarından tərxis etməkdə görür. Bu, həmin dövrdə analogsuz bir hadisə idi. Mütəşəkkil erməni mafiyası və Ermənistan Respublikasının açıq dəstəyi ilə erməni separatçılarının Azərbaycanın tarixi ərazisi olan Dağlıq Qarabağı qoparmaq cəhdi və o zamanlar SSR-ni idarə edən siyasi elitanın səriştəsizliyi dünyanın ən nəhəng dövlətinin süqutunun əsasını qoymuş oldu. Təcavüzə məruz qalmış Azərbaycan xalqı bu ədalətsiz mücadilədə müdafiə mövqeyində dayanmışdı. SSR-nin dağılması və gerçək xaos fonunda erməni tərəf öz qəsbkar planlarını həyata keçirmək üçün tam səfərbər olduğu halda müharibəyə hazır olmayan Azərbaycan xalqı tamamilə taleyin amansız ixtiyarına buraxılmışdı. İbad Hüseynov 1990-cı ildə Azərbaycana qayıtdıqdan sonra öz doğma Xocavənd rayonunda könüllülərdən ibarət yerli hərbi özünü müdafiə dəstəsi yaradır. Əskərlərinə özünə məxsus təlimlər keçərək, kazarmada pəncərələri qara adyalla tutaraq gecə ilə gündüzün yerini dəyişmişdir. Sonralar bu dəstənin bazası üzərində böyük hərbi hissə yaradılır. Uşaqlıqdan idmana olan tükənməz həvəsi, Sibirin kəskin iqlim şəraitində motatıcı alayda xidməti zamanı atıcı silahlardan məharətlə istifadə etmə ustalığı, Sovet ordusunda yiyələndiyi hərbi bacarığı onun gələcək döyüş yolunda əvəz edilməz rol oynadı. Azərbaycan və Ermənistan arasında Dağlıq Qarabağ uğrunda elan olunmamış müharibədə keçmiş Dağlıq Qarabağ Muxtar vilayətinin inzibati ərazisinə daxil olan kiçik ərazinin qorunub saxlanılmasında erməni işğalçı qüvvələrinin Kür çayı sahillərinə qədər geniş bir ərazinin zəbt etmək planının iflasa uğramasında İbad Hüseynovun müstəsna hərbi xidmətləri olmuşdu. İbad Hüseynovun yaratdığı özünü müdafiə dəstəsi tədricən kəşfiyyat diversiya dəstəsinə çevrilir. Bu dəstə mütəmadi olaraq erməni yaraqlılarının nəzarət etdiyi ərazilərə keçərək diversiya əməliyyatları həyata keçirir. Düşmənin hərbi silah sursatını qənimət olaraq ələ keçirir. Ağır texnikalarını və hərbi bazalarını partladır. Gizlin mövqelərinin dislokasiya yerləri haqda məlumatlar gətirirdi. İbad Hüseynov heç zaman erməni mülki əhalisinə silah işlətməmiş və tabiçiliyində olan xüsusi təyinatlı dəstənin əskərləri bu prinsiplə hərəkət edirdilər. İbad Hüseynov şanlı döyüş yolu keçmiş, ələ keçməz kəşfiyyatçı kimi 1990-1994-cü illərdə baş vermiş müharibədə fenomenal iz qoymuş, inanılmaz hərbi uğurlara imza atmış, Azərbaycan, eləcə də dünya hərb tarixinə öz adını yazdırmışdı. İbad Hüseynovun hərbi nailiyyətləri bir çox ölkələrin xüsusi xidmət orqanları tərəfindən araşdırılıb və təksib edilməz faktlarla sübuta yetirilib və bu mövzu olaraq heç zaman müzakirə obyekti ola bilməz. İbad Hüseynovun ən böyük hərbi uğurlarından biri 12 iyun 1993-cü il Avo ləqəbli beynəlxalq axtarışda olan məşhur erməni terrorçusu Monte Melkonyanı şəxsən zərərsizləşdirməsi
və bunun nəticəsi olaraq düşmənin iri miqyaslı hücum əməliyyatının alt-üst edilməsi kimi qeyd edilir. Kəşfiyyat məlumatlarına əsasən məlum olur ki, Ağdam-Xocavənd istiqamətində erməni hərbi birləşmələrinə rəhbərlik etmək üçün AVO ləqəbli erməni komandiri gətirilib. Bu məşhur terrorçu Assala R terror təşkilatının yaradıcısı və faktiki lideri Monte Melkonyan idi. ABŞ vətəndaşı olan Melkonyan kifayət qədər savad alsa da, bütün şüurlu həyatını türklərə qarşı terrora həsr etmişdi. Dünyanın bir nömrəli terrorçusu sayılan Ramiros Şakalın ən sevimli tələbəsi olan Melkonyan partlayıcı maddələr üzrə dırnaqarası böyük mütəxəssis sayılırdı. Elə bu səbəbdəndir ki, onun başçılığı altında Avropada türklərə qarşı keçirilən terror əməliyyatlarında yüzlərlə günahsız insan qətlə yetirilib. O, yaxın şərqdə baş verən müharibələrdə, küçə döyüşlərində iştirak etmişdi. Bu regionda formalaşmış müxtəlif terror təşkilatlarının tərkibində İsrail dövlətinə qarşı döyüşməsi, onun zavallı Fələstin xalqına olan sevgisindən xəbər vermirdi. Bu, döyüş təcrübəsi əldə etmək istəyi idi. Melkonyan Avropada bir sıra qanlı terror aktlarının təşkilatçısı olmuşdu. Nəhayət, 1986-cı ildə Fransanın Orly Hava Limanında çoxsaylı insan ölümü ilə nəticələnən terror aktına görə Fransa polisi tərəfindən həbs edilən və çoxdan beynəlxalq axtarışa verilən terrorçu 6 il həbs cəzası alır. Bu qədər cinayətlərin təşkilində aparıcı qüvvə olan birisinin cəmi 6 il həbs cəzası alması da maraqlı idi. Vaxtından əvvəl həbsdən azad olunub, dərhal Yerevana və Dağlıq Qarabağa göndərilməsi də araşdırılmağa ehtiyacı olan mövzudur. Melkonyan, Qarabağ müharibəsinin ən qanlı səhifələrindən biri olan Qaradağlı qırğını, Xocalı soyqırımının təşkilatçısı və rəhbərlərindən biri idi. İbad Hüseynov azərbaycanlıların tökülmüş qanı üçün qisas almağı özünə söz verir və erməni komandiri AVO-nun bütün hərəkət və əməliyyatları haqda məlumat toplayır və nəticədə şəxsən hazırladığı xüsusi əməliyyat nəticəsində onu məhv etməyə nail olur. Ermənilərin nəzarətində olan Xocavənd rayonunun hərbi komendantı, məşhur səhra komandiri Melkonyanın fiziki məhvi erməni silahlı qüvvələrinin planlaşdırdığı və Azərbaycan tərəfin yeni torpaq itkisi ilə üzləşəcəyi prosesin qarşısını almış oldu. İbad Hüseynovun müstəsna hərbi nailiyyətlərindən biri bu olur ki, o, ordumuzun səngərlərinin, eləcə də döyüş mövqeylərinin irəli çəkilməsi üçün şəxsi igidlik nümunəsi göstərmişdi. Təsadüfi deyil ki, 44 günlük vətən müharibəsinin başlandığı günədək düşmən mövqeyləri ilə üzbəyüz dayanan ordumuzun hərbi hissələri həmin ərazidə təmas xəttini qurmuşlar. İlk günlər bu ideya ilə razılaşmayan komandanlıq sonradan İbad Hüseynovun nə qədər doğru addım atdığının şahidi olur. İkinci Qarabağ savaşı başlayan günədək səngərlərdə Azərbaycan bayrağı dalğalanmış və Azərbaycan əskərləri keşik çəkmişlər. 1993-cü il dekabrın 26-sında məhz həmin səngərlərdən geri dönərkən İbad Hüseynov tank əleyhinə minaya düşərək demək olar ki, ölümcül yaralanır. 28 gün komada yatır. Moskvadan gəlmiş həkim briqadası İbadı əməliyyat eləyir. Unikal əməliyyat uğurla keçsə də, tam sağalacağına zəmanət verilmir. Hospitaldan çıxdıqdan az sonra o, cəhbə xəttindəki hərbi hissəsinə qayıdır. Sağlamlığını bərpa etmək üçün uzun zaman mübarizə aparır. Həkimlərin bədbin proqnozuna baxmayaraq, çətinliklə də olsa, öz iradəsi hesabına idman sayəsində buna nail olur. 9 oktyabr 1994-cü ildə Azərbaycan Respublikası Prezidenti Heydər Əliyev tərəfindən Azərbaycan bayrağı ordeni ilə təltif edilmişdir. İbad Hüseynov dəfələrlə Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğanla və Türkiyənin əksər dövlət xadimləri ilə görüşmüşdür. Xüsusi dəvətlə dəfələrlə Türkiyənin əksər şəhərlərinə dəvət edilən və yüksək coşqu ilə qarşılanan İbad Hüseynov
bütün Türk dünyasının qəhrəmanı kimi qəbul edilir. 2015-ci il 28 aprel tarixində Türkiyənin paytaxtı Ankara şəhərində küçələrdən biri İbad Hüseynovun şərəfinə adlandırıldı. Qardaş Türkiyənin bir çox şəhərlərində Ankara, Əskişəhər, Kahramanmaraş, Qazəntəb, Kürşəhər, Adana, küçə və parklar, muzeylər qəhrəmanın adını daşıyır. Eləcə də Azərbaycanda bir sıra şəhərlərdə İbad Hüseynovun adını daşıyan küçələr vardı. 2022-ci il 18 oktyabr tarixində qardaş Türkiyənin Adana şəhərində Azərbaycanın dövlət müstəqilliyinin bərpasına və eləcə də əfsanəvi kəşfiyyatçının doğum gününə təsadüf edən bir gündə onun adını daşıyan parkın və həmin parkın tam mərkəzində ucaldılmış heykəlinin açılış münasibəti ilə qələbəliklə müşayiət edilən böyük törən təşkil edilmişdi. 18 oktyabr 2020-ci il tarixində İbad Hüseynov Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi və Xarici Kəşfiyyat Orqanlarının 100 illiyi 1919-2019 Azərbaycan Respublikasının yubiley medali ilə təltif edilmişdir. 10 dekabr 2020-ci il tarixində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə İbad Hüseynov vətən qarşısında göstərdiyi qəhrəmanlıq və xidmətlərinə görə Azərbaycanın ən yüksək ali mükafatına, Azərbaycan Milli Qəhrəmanı adına layiq görülmüşdür. 10 oktyabr 2021-ci ildə Xocavənd rayonunun işğaldan azad edilməsi ilə əlaqədar həmin rayonda düzənlənən dövlət tədbirinə İbad Hüseynov dəvət edilmiş və Prezident İlham Əliyevlə şəxsən təmasda olması və çəkilən xatirə şəkilləri Azərbaycan xalqının yaddaşında unudulmaz izlər buraxmışdı. 02 fevral 2022 tarixində Azərbaycan Respublikası Müdafiə Sənayesi Nazirliyinin 15 illiyi 2005-2020 yubiley medali ilə təltif edilmişdir. 10 may 2024-cü il tarixində Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə Heydər Əliyevin 100 illiyi 1923-2023 yubiley medalı verilmişdir. Türkiyənin şərəf və cəsarət ordenləri və digər medalları ilə mükafatlandırılmışdır. İbad Hüseynova həsr edilmiş 2 bədii, 6 sənədli film çəkilmiş, şanlı döyüş yolundan bəhs edən çoxlu kitablar, roman və povest, saysız-hesabsız məqalələr yazılıb. Qəhrəmanı tərənnüm edən musiqi və mahnılar bəstələnib. İbad Hüseynov xarici jurnalistlərin və analitiklərində diqqətindən yayınmamışdır. Transmilli erməni terroru barədə fundamental əsər yazmış rusiyalı tarixçi professor Oleq Kuznetsov Qarabağ müharibəsi qəhrəmanı İbad Hüseynovun terrora qarşı mübarizədə xüsusi çəkiyə malik olduğunu etiraf etmişdi. Həmin dövrlərdə qanlı döyüşlərin şahidi olmuş, Litvadan olan məşhur hərbi jurnalist Richard Lapaitis öz qeydlərində yazırdı. Mən o dövrdə Azərbaycan ordusunda tam döyüş qabiliyyətli, kiçik bir dəstə gördüm. Bu, İbad Hüseynovun başçılıq etdiyi 12 nəfərlik xüsusi təyinatlı dəstə idi. Özbəkistanlı araşdırmaçı, jurnalist Şuhrət Barlas qəhrəman haqqında Özbəkistandan qəhrəmanın izi ilə adlı sənədli film çəkmiş və bu münasibətlə Bakıda təqdimat mərasimi keçirilmişdir. Tanınmış rusiyalı araşdırmaçı Yevgeni Mikhailov qəhrəman haqqında film çəkmiş. Sovet ordusunun xüsusi təyinatlısı Türk dünyasının qəhrəmanına çevrildi adlı kitabını İbad Hüseynovun döyüş yoluna həsr etmişdi. İbad Hüseynov ictimai xadim kimi bir çox ölkələrdə, Türkiyədə, Özbəkistanda, İsraildə, Ukraynada, Rusiyada səfərlərdə olmuşdur. 2018-ci ildə Rusiyada səfərdə olan zaman Rusiya Dövlət Dumasında Qarabağla bağlı cəsarətli çıxış etmiş və yadda qalan izlər buraxmışdı. Yevgeni Mikhailov Rusiya-Türkiyə münasibətlərinin dərinləşməsində İbad Hüseynov faktorundan körpü kimi istifadə edilməsinin zəruriliyindən danışır. İstər Türkiyə, istərsə də İsrail dövlətləri tərəfindən isti qarşılanan İbad Hüseynovun
artıq ictimai fəal kimi qəbul edildiyi faktdır. Bir zamanlar mənfur düşmənə xüsusi dözümsüzlüyü ilə yadda qalan, xüsusi təyinatlı İbad dəvət edildiyi ölkələrdə öz ölkəsinin şərəfini qorumaq istiqamətində sülhpərvər missiyasını uğurla davam etdirir. Eşq olsun İbad Hüseynova.